Teşekkür ederim. Çok sağ olun. Valla büyük sevgiyle, büyük hevesle dinledik. Siz ilk dakikalarda bu göz oxşayan mənzərə indi birazdan bir qədər sonra geniş təfərrüatlı təqdimat eləyəcək. Metso Kamera Orkestri. Hoş gəlmişsiniz. Əziz xanımlar, hər biriniz göz oxşayansınız, ifalarınız bugün ayrıca bir bizim könül həmdəmliyimizə çevriləcək. Əslam şaşlar, əziz dinləyicilərimiz, əziz ovqat sevərlər, xoş gördük sizin hər birinizi. Yenə ənəmizə sadiq qalaraq, canlı olaraq sizinləyik. Könül evinizin, ruh evinizin qonağıyıq. Bəli, bugün ovqatda canlı olaraq biz dinləyəcəyik klasik musiqilərə qulaq verəcəyik. Bəli, bugün klasik musiqlər bizim könül həmdəmliyimizə çevriləcək, könül qəmdaşlığımıza, könül sirdaşlığımıza çevriləcək. Necik poeziyanın dili ilə desə, deyir, göz görməsə, könül sevməz. Deməli, göz könüldən, könül gözdən asılıdır. Bu mənada biz doğrudan da bizi özümüzə tanıdan, bizi özümüzə qaytaran, ovdan, ovduran musiqilərə bəli bugün çox dəyərli qonaqlarımızın sayəsində köklənəcəyik. Musiqi elə bir dünyadır ki, əziz dinləyənlər və izləyənlər hər birini çox yaxşı bilirik ki, elə bir işıqlı dünyadır ki, o öz işığını heç bir dinləyicidən əsirgəmir. Yetər ki, onu sevəsən, yetər ki, onu başa düşəsən, yetər ki, onu anlayasan və o qədər sevəsən ki, qoyasan ürəyinin başına sarı sim kimi sənin xoş günlərində də, naxoş günlərində də sənin dostuna, sənin yerə deyirik ki, könül həmdəmliyinə çevrilə bilsin. Doğrudan da, bax, musiqilər, xüsusilə də klasik musiqilər həyat üçün dəvətnamədir, insana inam aşılayır, sevgi aşılayır, yaşa deyir, yarat deyir. Bax belə, bugün, ümumiyyətlə, klasik musiqilərimizin dünəndən, bugündən, sabahından, köklü məqamlarından söhbət açacaq. Çox dəyərli qonaqlarımızın sayəsində böyük məmnunluq hissilə onları hal-hazırda sizə təqdim etmək istəyirəm. Bəlkə də təqdimata o qədər ehtiyacları yoxdur, amma yenə də edək də hər birimizin doğruna çox sevdiyi, çox rəğbət bəslədiyi ziyanlarımızdır, xanımlarımızdır. Könül xanımdan başlayaq, Hüseynova, Bəli Bakı Musiqi Akademiyasının professoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru, bəstəkar, musiqişünası. Hoş gəlmişsiniz, Könül xanım. Sağ olun. Teşəkkür edirəm, Sevda xanım. Və eyni zamanda Azərbaycan Respublikasının xalq artisti, Opera Balet Teatrının salisti, bizim Fidan xanım Hacıva. Hoş gəlmişsiniz, Fidan xanım. Hoş gördük sizi. Çox sağ olun, minnətdaram. Baxmayaraq ki, ilk dəfədir efir bölüşürük, amma mən sizin çox yaxşı dinləyicinizəm həm də və bər başdan sizə çox böyük sevgim və saygım olduğunu da dilə gətirməkdən məmnunluq duyuram hal-hazırda. Sağ olun, buyuruq sizi, xoş gəlmişsiniz, ovqatdayıq. Bugün sizin canlı nəğmələri dinləyəcəyik, bugün sizin fəaliyyətinizə işıq salacaq, keçdiyiniz ömür yolunu vərəkləyəcəyik. Bilirəm ki, sizin... Baxmayaraq ki, yaşınız az olsa da, xeyli işlər görmüşsünüz bu sahədə. Çox sağ olun. Bugün gözəl verilişə bizi dəvət eləmişsiniz Könül xanımla. Biz də sizin verilişinizi çox evdə izləyirik, çox bəyənirik, çox sağ olun. Və bugün ilk dəfə mən sizin verilişinizdə çıxış edirəm. Gözəl bizim kamera orkestrimizdən, Metso kamera orkestrimizdən. Və bu orkestrindəki siz və tamşaçılarla qoy bilsinlər ki, yaradçısı məhz Fidan xanımın adı ilə bağlıdır. Bu barədə də həm də, buyurun. Və ilk dəfədir ki, biz ümumiyyətlə kamera orkestri ilə efirə çıxırıq. Uğurlu olsun bizim bu çıxışımız. Bugün bir saat yarım biz sizinlə canlı tamaşıçılarla gözəl olaraq klasik musiqi ifa edəcək, dinləyəcəklər bizi. Könül xanım, buyur sizdə. İnşallah. Təşəkkür edirəm dəvətiniz üçün. Hər zaman musiqimizin bütün çalarlarını siz işıqlandırmağa çalışırsınız və istərdim ki, Metso orkestri barəsində tamaşaçılarımıza daha geniş məlumat verim. Fidan xanımın bu təşəbbüsü doğrudan da Azərbaycanda çox böyük rəğbət doğurdu. Çünki bizim Azərbaycan xanımlarımız tarixə nəzər salsaq görərik ki, böyük bir inkişaf yolu keçiblər, hər zaman öndə olmağa çalışıblar və onun bu addımı bir növ bizim o tarixi ənənələrə söykənir. Azərbaycan xanımının nəyə qadir olduğunu, incəsənət aləmində özünü nə cür təcəssüm eləyə biləcəyini əks etdirmən bir nümunədir. Çünki Fidan xanım böyük əmək sərf edərək bu orkestri yaratmaqda əsas məqsədi eyni zamanda musiqimizin bu istiqamətinə böyük bir tövbə verməkdir. Çünki məhz bu gənclər, bu istedadlı gənclər bir araya toplanaraq Azərbaycan və dünya klasik musiqi incilərinin
ən gözəl nümunələrini ifa edəcəklər, yeni təfsirləri ilə bu əsərlərə özünə məxsus bir üslub qazandıracaqlar. Eyni zamanda da Azərbaycan gəncinin, formalaşmaqda olan bizim Azərbaycan xanımlarımızın, körpələrimizin mədəni inkişafında çox böyük rol oynayacaq. Doğru. Çünki onlar hər zaman öndə olan xanımları, xüsusilə bu cür uğurlara imza atmış Fidan xanım kimi böyük sənətkarları özlərinə örnək bilirlər. Və məhz onun yaratdığı bu orkestrlə onlar bir növ ruhlanacaqlar və oxumağa meyilli olmayan bizim körpələrimiz belə musiqiyə və digər elm sahələrinə doğrudan da fikrinizə qüvvət olaraq musiqinin müstəsna yolu var. Yer var. Musiqi elə bir dünyadır ki, elə bir aləmdir ki, siz o qədər ümumiyyətlə, mən niyə sizin vurğununuzam, hər ki, sizin həm bəstəkarlıq nöqtəyi nəzərdən, siz bir ifaçı olaraq o qədər incə yanaşırsınız ki, ruhuna toxunmursunuz. Ya toxunmaq olmaz, yəni bu həssasiyyəti çox yüksək səviyyədə göstərirsiniz və ona görə də işləriniz çox mükəmməl alır. Fidan xanım, deyirəm, bəlkə biz onsuz da kifayət edir söhbət eləyəcəyik və səsinizi, nəfəsinizi bir duyaq da. Ay, çox sağ olun. Mən istədim. Bəli, bu xeylə musiqi tərtibatımız da var, biraz da əziyyət çəkəcəm mən. Söhbətlə yanaşı, həm də istəyəcək ki, bolca bugün canlı ifalarınızı da dinləyək. Gözəl, dəyərli xanımlarla birgə, orkestrlə birgə. Mənim həmişə uğurum, bilirsiniz də, Carmen'dan gəlib səhnəyə, Carmen'dan və istəyərdim ilk elə repertuarımda olan Habanera'nı sizə ifa edim tamaşaçılarımıza. Buyuruz qızlar. Xanım, doğrudan da doyulmazdı ifanız. Çox təşəkkür edirik. Fidan xanım, yeri gəlmişkən, bas siz ifa ediniz, yaxşı bir fikir söylədiniz, məni qabaqladınız. Bilməyənlər də bir daha təkrar bilsinlər ki, və həm də çox yaxşı bilir ki, opera sənətinin Carmen'i adlandırırlar siz. Amma nəzərə alsaq ki, siz Gülüş, Asiya, mənim xatırladıqlarım, Gülçehrə və digər Ayda, siz Kümün xanım, yatan çıxanları siz xatırlada bilərsiniz.
Hayda operasında. Həyat vermiş. 19 yaşında operaya geldiğinizi ben bilirəm. İkiroğlu operasına, Xanəndə Qız obrazı operasından geldim, bəli. Ama Fatma Hanım Muxtarovadan sonra, düz qalıb yadımda, Karmen ikinci dövrə siz daha mükemmel elə bir, hə? Mən öz təhlilçilərlə təşrif edirlər. Çox sağ olun. 19 yaşım var idi. Elə konservatoriyanın ikinci kursunda oxuyurdum. Və mən qəbul olanda doğrudan inanırsınız elə çox ən gənc solistlərdən birisi oldum və ilk obrazım mənim Üzeyir bəyin Köroğlu operasında Xanəndə qızın obrazı oldu. Ondan sonra çox böyük bir arzum idi ki Fransız bəstəkarı George Bizet'in Carmen operasına ifa etdi. Edim və başladım ona, bəli, başladım onu hazırlamağa və təşəkkürümü bilirəm öz professoruma Hüseyn Əliyeva. O mən həm də o opera balet teatrında işləyib 40 il. Mənim konservatoriyada müəllimim. Çox əməyi var. Ona təşəkkürümü bildirəm. O həm də ki Fatma xanım Muxtarovanı vaxtında onunla oxuyub səhnədə səhnəni paylaşıb tərəf müqabili olub. Və həmişə ondan danışırdı, Fatma xanımdan danışırdı mənə. Gözəl alınır, mükəmməl alınır doğrudan da. Amma həm də sizin, maşallah, hər tərəflidir, hə? Könül xanım, Fidan xanım, həm də hərbçidir, həm də rütbəsi var. Bəli. Bu qədər necə çatdırırsınız, enerjinizə heyran. Mən çox qürur hiss edirəm. Mən Daxili İşlər Nazirliyi, Daxili Qoşunların Hərbi Nümunəvi Ansamblının rəisiyəm. Rütbəm də kapitan rütbəsidir. Güzel, mən artıq bir 17 ildir hərbçiyəm və onunla qürur hissi hiss edirəm. Müxtəlif bizim əsgərlər üçün konsertlarımız olur, demək olar, hər həftə. Və təbii ki, çatdırıram. Hər şey planlaşdırılmaq olanda həmişə çatdırırsam hər şey. Yetər ki, istək olsun. Bəli, da, bəli, bəli. Yetər ki, istək olsun. Əlbəttə, ümumiyyətlə, opera çox çətin bir janrdır da, hə, bildiyim qədərlə. Öz incəlikləri var. Səs və sözün qohumluğu bir arada burada mükəmməl rol oynayır. Davam eləyəcəyik. Mənə dedilər ki, Fərid bəy, hə? Bəlkə onu da təqdim eləyək. Zəhmət olmasa, Fərid bəy təşrif etsin, zəhmət olmasa, mən təqdim eləyim daha geniş şəkildə. Əməkdar artist, Azərbaycan Dövlət Akademik Opera Balet Teatrının solistidir. Xoş gəlmişsiniz. Sizi də salamlayırıq. Salamlayırıq. Mikrofonu zəhmət olmasa götürək. Buyurun, zəhmət olmasa. Buyurun, səhnəyə zəhmət olmasa. Buyurun, buyurun. Bəli, bir yerdə oxuyacaq. Aha, ifanız bə... Zastolnə. Aha, olar, olar. Gəlin onda bir başa, bəli. Fayı keçin alaq, sonra davam edəcəyik. Giuseppe Verdi'nin Traviata operasından duet. Yeah.
Teşekkür ederim. Çok sağ olun, çok minnettarım Fidan Hanım, çok sağ olun Ferit Bey. Bir düşünceniz var idisə, bir əlavə fikriniz bugününüzlə bağlı, bəri musiqimizin bugünüylə bağlı, sabahilə bağlı, keçdiyiniz yolla bağlı bir düşüncəniz varsa deyək sizi. İlk növbədə istəyirəm tamaşaçılarımızı salamlayam. Fidan Hanım'ı, sizi, Könül Hanım, gözəl xanımlarımızı salamlayam. Və bu yeni bir proyektdə uğurlar bol olsun. Çünki Fidan Hanım elə bir xanımdır ki, həmişə nəyəsə yeniliyə bir addım atır və onun addımları həmişə uğurlu olur. Mən neçə ildir Fidan xanımı tanıyam. Mən Fidan xanımı tanıyanda hələ heç əməkdar artisti deyildi. Konservatoriyada tələbə idi. O vaxt mən də tələbə idim, təzə gəlmişdim. Amma onda artıq öz sözünü demişdi. Mən baxan kimi bildim ki, Fidan xanım yanında olmaq lazım demiş. Həm də gözəl enerjilərinizi də tutur. Bu da səhnədə özünü yüksək şəkildə göstərir. Çox təşəkkür edirik. Biz yenə təkrar sizə qayıdacağıq. Biz az əvvəl dedik Könül xanım, Fidan xanım doğrudan da opera çox çətin bir janrdır. Hətta o qədər siz bu janrı sevirsiniz ki, mən bildiyim qədərlə həm fransız dilini, həm də fransız dilini öyrənmişsiniz buna görə. İsmail rəqslərinə mükəmməl gəlmişsiniz, bəlkə də bir qədər sonra, amma ümumiyyətlə, biz az əvvəl dedik musiqimizin bugünü, tutaq ki, bugün varsa dünənə borcludur da, amma sabah üçün biz daha çox bugün nələr edirik, nələr etməliyik? Həm bir ifaçı olaraq, bir bəstəkar olaraq, yəni hər kim müstəvidən yanaşsaq bu məsələyə. Könül xanım, Fidan xanım, buyurun. Mən onu vurgulamaq istərdim ki, məsələn, Fidan xanımın bu etdiyi işlər barəsində danışmaq istəyirdim ki, onun etdiyi hər bir iş doğrudan da bizim musiqimizin gələcəyi üçün çox böyük töhfədir. Çünki bu insan enerji doludur. İnansız onunla 10 dəqiqə söhbət əsnasında görürük ki, tükənməyən böyük bir siyasi var və ideyalarla, yeni layihələrlə, yeni mahnıların təqdimatınla o qədər zəhmət keçdi, o qədər yorulmadan, usanmadan çalışqanlıq göstərir hər bir işdə. Ayrıca mən Fidan xanımla bizim yaxın əməkdaşlığımız ifa zamanı başlamışdı, mən onu müşahidə eləmişdim bir layihədə. Konservatoriyada, bəli, böyük bir konferans keçirmişdim. Həmin konferans çərçivəsində Fidan xanımla birlikdə Fərhad Bədəbəlinin Ave Mariyasını ifa edirik. Həmin konferansda mənim müəllimim, əziz əməkdar incəsənət xadimi Nailə xanım İbrahimovanın xatirəsi nəsr olunmuşdu. Və həmin vaxtdan bizim dostluğumuz başladı və onunla bəstəkarlıq nümunələri üzərində işləməyə başlarkən artıq onun nə qədər mükəmməl ifaçı, eyni zamanda da gözəl ürəyə və böyük vətənini sevən bir qəlbə sahib olduğunun mən şahidi oldum. Çünki onun gözəl, hər bir musiqiçi gözəl biliyə, yüksək səs imkanlarına malik ola bilər, amma vətənini bu dərəcədə sevə bilməz. Çünki son bir il ərzində bəlkə biz 4-5 vətənpərvərlik ruhunda mahnı yazdırmışıq, ərsəyə gətirmişik və bunların ardı hələ də davam edir. Yəni, hər bir musiqiçi doğrudan da. Bəli, sizin də xeyli bir iş birliyiniz var. Baxdım mən onları təkrar izlədim. İstəyədim, o haqqında danışım. Əlbəttə, Fidan xanım. Mən istəyədim, Könül xanımdan danışım. Mənim ən yaxın dostum. Biz indi bir il ərzində gərçəkdən çox böyük bir əsərlər Könül xanım yaratdı. Könül xanım Bakı Musiqi Akademiyasının ən gənc professorum, fəlsəfə doktorum, tərəqqi mədəli alıb bu yaxınları təbrik edirəm sizi. Piyanoçu, bəstəkar və mükəmməl piyanoçu. İndi siz bərabər hələ hətta bir ifamız olub. Bəli, Könül xanım, ifamız olub, Könül xanımda əsərini mən ifa edəcəm. Və çox gözəl bir vətənpərvər əsərlər yazdı mənim üçün bu bir ərzində. 4 əsər biz ifa etdik. Və mən çox xoşbəxtəm ki, mən belə bir xanımla, belə bir gözəl musiqiçi ilə tanış oldum
Ve böyle güzel eserler ərzə geldi. Çok sağ olun Könül Hanım. Siz sağ olun, ben de çok hoşbaxtım. Devamlı olsun. Təhsil də ola bilər, istedad da var. Ama bütün bunların fonunda insanın fiziki fəallığı yüksək olmalıdır. Baxın, siz de çok yüksək dərəcədə var. Doğrudan da maşallah, çok örnəksiz. Ve istəyirik devam eləmək ve xanımlar da gəlin yaxından tanıyaq. Ne güzel olardı. Çok güzeldi. Maşallah göz oxşuyor. Bilmirəm hardan başlayıb, harada qutaraq. Çok istedadlı musiqi işlerden təşkil olunur. Fidan xanım, yani ki, elə bil Azərbaycanın ən belə istedadlı bəlkə deyərdim musiqiçilərindən seçdi bu kızları. Sırasında əməkdar artistler var. İstəyərdim öz sinif yoldaşım, əməkdar artist. Sayı etibarlı Fidan xanım hamı burada bəli, bəli, iştirak edin. Bəli, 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 hamısı burada iştirak edin. Hamısı, hamısı bir-bir onları sizə təqdim edeyim. Əməkdar artist Könül xanım Abbasbəylidən istəyirdim ki, başlayaq. Çox istedadlı viola ifaçısıdır. Eyni zamanda beynəlxalq müsabiqələr laureatı Nəsrin xanım Mustafayevanı təqdim eləmək istəyirdim. O birinci skripkada ifa edir və eyni zamanda da bu orkestrin ən aparıcı qüvvəsidir deyərdim ki, həm dirijoru, həm onların müəllimləri. Hətta onların belə bir planları var ki, çox yaxınlarda daha böyük proqramlar, simfoniyalar və daha böyük repertuarla çıxış eləsinlər. Sonra istəyərdim ki, Rəhimova Ləman xanımı təqdim edim. O da viola ifaçısıdır. O da Bakı Müzik Akademiyasının 4-cü kursunda təhsil alır. Çox istedadlı bir tələbələrimizdəndir. Sonra Sultanova Sənubər, Abbasbəyli Könlü mən qeyd elədim artıq. Sənubər də violonçel. Bəli, bəli, violonçel ifaçısıdır. Sonra Rəhimova Aygün xanımı qeyd etmək istəyirəm. Çello basta. Çox nadir bir. Bəli, bəli, bəli. Çox nadirdir ki, mənə elə gəlir ki, Azərbaycanda elə yeganə xanımdır ki, çello basta ifa edir Aygün xanım. Özü çox zərif, gözəl, ancaq ki, görürüz ki, necə də böyük qüvvəsi var. Kontrabasta. Bəli, bəli, bəli. Siz onun gözəlliyini, zərifliyini və necə də peşəkar bir musiqiçi. Mən inanırsınız ki, bütün bu qızlarım gurur hissedirəm. O kadar maşallah çox gözəl musiqiçi. Ama sırf xanımlar üzərində qurulub. Bəli, sırf bu ilk xanımlardan ibarət. Bəli, bəli. Həmişə arzum olub ki, öz orkestrim olsun. Nə gözəl. Və onlarla konsertlarda çıxış eləyə artıq bu yaxınlarda da təqdimatımız oldu. Çox gözəl təqdimatımız oldu. İndi ilk dəfə də sizin efirinizdə. Əlbəttə ayağımız sayalı düşər olacaq inşallah. İnanırıq da ki, bundan sonra hələ bütün dünya səhnələrini fəth edəcəksiniz. Səsiniz qoy hər yerdən gəlsin. Sevinirik ki, əvəzində nə qazanır? Musiqi qazanır, mədəniyyət qazanır. Əlbəttə ki, bizim ümumiyyətlə bu sahədə yaratmış olduğumuz hər bir uğur musiqimizin adınadır. Fidan xanım, çox sağ olun. Buna görə 3 övlad anasısınız həm də. Övladlardan var, davamışsınız yoxsa? Balacası, deyəsən bir balaca musiqiyə maraqlıdır. Balaca yox, çox musiqiyə maraqlıdır. Elə Könül xanımın da tələbəsidir. Sonra skripka müəlliməsi var burada, Ləman xanım. Bütün alətlərdə ifa edir. Bütün alətlərdə ifa edir. Skripkada Ləman xanım müəlliməsi, Könül xanım fortepiano müəlliməsi, gitarada Nurlan müəllim, sonra rəsmə gedir. Belə çox gözəl portretdir. Ortancı oğlum da mənim çox musiqini sevir. O ancaq pop stilində ifa edir. Onda elektro gitaradır və drums. Çox belə istedadlı zərb alətlərdir. Belə qızım ancaq yox musiqiyə. Bəlkə də musiqini çox sevir, ancaq ki belə özü üçün. Bence oğlanlar çox musiqini sevirlər. Səhər xanım, biz bütün qızları təqdim etmədik. Mən istəyirdim ki, Könül xanım. Bəli, hər biri çox böyük əmək sərf edirlər. Musayevə Fərək, o da Bakı Müzik Akademiyasının sabah qrupu 4-cü kurs tələbəsidir. Skripkada ifa edir. İnci Bayramova, o da sabah qrupu tələbəsidir. Sultanova Gül xanım, Respublika müsabiqələri laureatıdır. Fleyta. Bakı Müzik Akademiyasının bəli məzunudur və fleyta ifaçımızdır. Abbaszadə Fəridə, violin ifaçısıdır, o da Respublika müsabiqələri laureatıdır. Sonra fortepianoda Abdullayevə Könülü istəyirdim təqdim edim, o da Bakı Müzik Akademiyasının məzunudur. Həm də Könül xanım mənim konsert meysterimdir, mənim məktəbimdə müəllimədir, konsert meysterimizdir. Belə. Abdullayevə Könülü. Lap yaxşı. Gəlin yenə sözü sizə verək, hə? Yenə musiqi danışsın. Nə gözəl. Biz həm sizə eşidək, həm görək, hə? Bir daha xanım. Bəli, böyük məmnunluqla ilə təkrar sizi dinləyirik. Və nə yaxşı ki, siz bugün həm də sizin pedagoji fəaliyyətiniz var, davamçılarınızı yetişdirirsiniz, hə? Güda xanım, səhniyə dəvət eləyək sizi. Qızlar deyəsən ifa edəcəklər indi, hə? Sola ifa alın. Sola, piazzola.
Libertango. Ha, çok olar, güzel bəli, eserdi. Ha, bəli, buyurun. Təşəkkür edirik. Çox sağ olun. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bəli bir daha xoş gördük sizin hər birinizi. Ovqat canlı olaraq sizlərə təqdim olunur. Bəli bugün etibarilə gözəl klassik musiqilər bir-birindən dəyərli sənət əsərləri dinləyirik. Və biz ümumiyyətlə klassik musiqilər, hə, gəlin yaxın tarixə nəzər salaq 20-ci əsrdən, hə, başlayır. Bizim dahi böyük Zeyir Hacıbəylinin adı ilə başlayır. Gəlin ardıcılığı sizdən eşidək. Yəni bu musiqinin özünü qoyanlar, onu yaşadanları, daşıyanları xatırladaq. Və həm də sizin istinad belə deyək də nöqtələrinizə toxunaq. Siz özünüz həmişə kimi özünüzə örnək götürmüşsünüz. Yəni ustadın da ustadı olur. Hə, belə deyək də fikrinə yaxınlaşaq. Buyurun. Əlbəttə ki, Azərbaycan Profesional Musiqisi məhz Üzeyir Hacıbəyli tərəfindən özü başlanğıcını əldə etdi. Ondan sonra onun davamçıları bizim böyük bir bəstəkar nəsli yetişməyə başladı. Bəli. 30-cu illərin sonu və 40-cı illərin əvvəllərində. Bəli. Biz orada Qara Qarayevi, Fikrət Əmirovu, Cövdət Hacıyevi və bizim digər görkəmli bəstəkarlarımızı qeyd edə bilərik ki, hansı ki böyük bir özlərindən sonra bəstəkarlıq məktəbi yaratdılar və eyni zamanda da bəli, mütləq Maestro Niyazini, sonra Cahangir Cahangirovu, Zakir Bağırovu, yəni ki, bu Arif Məlikov, yəni bütün bu bəstəkarlarımız böyük bir Azərbaycan musiqi mədəniyyətinə böyük bir töhfə verdilər və indiyə kimi də biz həmin əsərlərin bir növ bəhrələnirik onların hər bir anından və istər vokal janrında, istər instrumental janrda, istər də opera janrında, opera simfonik janrında bizim bu bəstəkarlarımız böyük bir dünya klassik musiqisinə bəlkə deyərək, onlar da bir növ öz töhfələrini vermiş oldular. Çünki bizim bəstəkarlarımızın yaratdığı əsərlər indi dünyanın müxtəlif ölkələrində oynanılır, sevilir və böyük rəğbətlə qarşılanır. Elə Üzeyir bəyin əsəri Arşım Alalan operettasından bütün dünyada səslənir, ingilis dilinə tərcümə olunub. Mən eşitmişəm ki, bu yaxınlarda da Kitay dilində də səhnələşdirib. Doğrudan bizim
büyük bestekarımız ve ben çok gurur hissedirəm ki ilk benim məhz obrazım Koroğlu operasında Xanəndə Qızın obrazı oldu. Çok güzel eserdir, o eseri çok severim. Ondan sonra Arşım Alalanda Asiyanı, Arşım Alalanda Gülçöhrə obrazını böyle. Ve bu yaxınlarda da Fidan Hanım Xanəndə Qızın obrazını Üzeyir Hacıbəylinin Koroğlu operasında çok büyük müvəffəqiyyətlə ifa etdi. Ondan sonra adı çektiğimiz eserlerden bir parça elə, belki canlı olarak yerimizde mikrofona. Çok memnuniyetle, tabii ki. Həm də o günlərə qayıtmış olarak da, həm bir nostalji avu havası yaşayaq həm də. Sagı belur ebada barav roz canıma. Çok sağ olun. Ben bayağıları Samira Hanım'ı təqdim eləmədim. İstəyərdim violonçel bizdə gözəl hanım. O yadımızdan çıxıb. Çok gözəl, peşəkar ve bilirəm ki kamera orkestrında da orada solist violonçel. Çok güzel, çok güzel ama hal-hazırda redaktorumuz, icazı verin Təhnə Hanım deyir ki, çok değerli ziyalımız var telefon xəttimizdə. Alo deyəcəyik, bir balaca da deyəsəm sizə sürpriz olub. Alo, axşamınız xeyir. Selam, akşamınız xeyir. Ay, bizim değerli xalq şairi Vahid Əziz, qələminə, sevgisinə, həmşə bihuş olduğumuz değerli şairimiz. Akşamınız xeyirli olsun Vahid Məlim. Akşamınız xeyir. Mən böyük bir həvəslə baxırdım, gözləyirdim bu verilişi. Çünki mənə dünən Şöylü Xan demiş ki, belə bir veriliş olacaq. Bəli. Baxıram, salamlayıram hamınızı, sizi salamlayıram. Çok sağ olun Vahid Məlim, biz de sizi. Böyük müğənnimiz Fidan Hanım'ı salamlayıram. Çok sağ olun. Benim çok güzel bəstəkarım Köylü Hanım'ı salamlayıram. Biz de sizi Vahid Məlim. Teşekkür ederim Vahid, biz de sizi. Demek ben bir şey qeyd eləmək istəyirəm. Fidan Hanım həmişə yenilikçiliyinlə, kubarıqla fərqlənir mənim üçün. Azərbaycanda vaxtıyla belə bir qadınlar ansambl olub. Deməli, o Ceyran Hanım Haşmovanın rəhbərləri. Amma Fidan Hanım'ı yaratdığı ansambl demeli ki, Azərbaycan musiqi aletlerinden ibarat ilk ansambldır mənimle gelir ki, belki de şerhde. Çünkü orada sırf Avropa musiqi aletleridir. Ve bu Avropa musiqi aletleri bizim ana dilimizle danışır, Azərbaycan dilinde danışır. Azərbaycan birbirlerinin ləhcəsiyle danışır. Ve bu çok büyük bir işdir. İkinci de ki, Fidan Hanım Azərbaycanı çok ciddi təbliğ edir. Mesela ben onun ifasını dəfələrlə eşitmişim. Üzeyir Hacıbəyin əsərlərindən İngiliz dilində və ya da fars dilində qulaq astım. Çox feyziyab oldum ki, fars dilində de oxuyum Fidan Hanım. Yani bilirsiniz, və eyni zamanda da mən çox xoşbəxtəm və şok adam ki, mənim sözlərimi bir neçə mahnı oxuyun. Deməli, Köylü Hanımın bəstələdiyi Şuşan mənim mahnısı, onun klipi de var, onu oxuyun. Sonra Eldar Əsanovun bəstələdiyi Vətəndi mahnısını oxuyun. Ondan başqa Mehriban'ın mahnısını oxuyun, Feyzi İbrahimova rəhmətliyin. Hastalamış olduğu artık o mahnının bir gün sabah bir demiyorlar ki 60 yaşı tamam olacak. Ondan sabahı demeli okuyup da milyon milyon rol alıkınız mahnısının şehrini ben tercüme etmişim ana dilimize. Onun için yüksek seviyede okuyup. Çok garibedir özde. Ben o şehri tercüme edildiğinde kulağıma Fidan Hanım'ın sesi geldi. Ben öyle bir çoğum için tercüme edildim. O da çok hoşuna geldi okudu. Alkışlayıram sizi. Ve demeli Zeyra Hanım var olun ki Azərbaycan musiqi mədəniyyəti, Azərbaycan poeziyasına belə çox büyük diqqət yetirirsiniz. Və Köylü xanım, və çox şadım. Eyni zamanda ki, mən gördüm deməli, Fidan xanım mənim sözlərimə duet də oxuyur orada. Sizdə ona olan çox istedadlı gənc opera müğənnisi ilə. Və bir daha deyirəm, deməli Köylü xanım bir daha salamlayın. Çünki mənim sözlərimə
bir neçe güzel mahallar yazıp Şuşa mənimdir. Ondan sonra Şehitlik hakkında çok olan bir mahalle. Başka mahallelerimiz var inşallah işleyeceği. Ve bana böyle gelir ki bizim yaradıcılık alakalarımız herhalde bu ve diğer mahallede Azerbaycan medeniyetine hizmet edecek. Elbette, çok teşekkür ederim Vahid Məlim. Arzu edelim ki, tesadüfü de göreceğiz. Çok minnettarım Vahid Məlim, çok sağ ol belirli fikirlerinize göre. Ümumiyyətlə, söz musiqi həmişə qoşa qanatdır da. Ümumiyyətlə, musiqini de canlı saxlayan, diri saxlayan heç şübhəsiz ki sözdür. Vahid Məlim, siz xəttəsiz de yəqin. Yox, deyəsən, hə? Xətt kəsildi. Axşam-axşam şairimizden canlı bir şiir nümunəsi eşitmək istəyərdik. Amma gəlin musiqiyə keçək. Çox minnətdarıq və Fidan xanım, bəlkə sizinlə davam edək, sonra söhbətə keçid alaq. Olar mı? Qızlar, gözəlim yar gözəlim. Bir sözüm var gözəlim. Bu yazıq yarını hərdən bir nəzər sal gözəlim. Bayaqlar elə Vahid müəllim dedi, Arşım Alalanı ingilis dilində tərcümə eləmişik. Həm Azərbaycan dilində oxuyacağım, həm də ingilis dilində tamaşaçılarımız üçün. Gözəlim yar gözəlim Bir sözüm var gözəlim, bu yazı yarına hərdən bir nəzər sal gözəlim. Bu yazı yarına hərdən bir nəzər sal gözəlim. Aşıq oldum sənəmə, etmədim lütfü kərəm, bu yazı yarına hərdən
Let me tell you of my love. Feel sorrow for my loving soul when you look at me, darling. Feel sorrow for my loving soul when you look at me, darling. My beloved, oh my beloved. Let me tell you of my love. Feel sorrow. Teşekkür ederim. Çok sağ olun Fidan Hanım. Buyurun. Hay, ne kadar? Elbette, elbette. Buyurun, buyurun. Çok sağ olun. Bir balaca məkanımız da az kaldı, ama esas odur ki, rəhlərimiz gelişdi. Bu nəğmələri dinleyəndə, əziz tamaşaçılar, bir dinleyici olarak ne düşünürəm? Belki de siz de düşünəcəksiniz, ben düşündüyümü. Poeziyanın sətirdən köçürsək, deyir, bu içimdəki səs, belki de hal-hazırda, bak burada... ifa olunan nəğmələrdir. Ümumiyyətlə, nəğmədir, musiqidir. İnsanın nə vaxt sevgisini qazanır. O vaxt ki, orada sən hisslərini, duyğularını, həyatda yaşadığın obrazını, sevgini, sevincini, kədərini, qayğını müəyyən qədər o misralarda, o melodiyalarda tapırsan, tapındırırsan, ovunursan, həm də ovdurursan. Oradan da bu musiqi, deyirlər, bəmi zil olur, zili bəm, gölgə, belə bir fikir var. O dünyadan bu dünyaya körpə salır, aradakı məsafəni də ahlar udurdu. Onun da hər bir musiqi nömrəsi, əziz biz dinləyənlər və izləyənlər, heç biri səbəbsiz yaranmır. Hər birinin bir yaranma səbəbi var, bir öyrətmə səbəbi var, hə, Könül xanım, bir evet. Ötürmə səbəbi var. Siz az əvvəl dediniz, nəsə bir yarımçıq qalan bir fikrim var. Gəl onun ətəyindən yapışaq və davam eləyək, buyurun. Bəli, son iki ay öncə getirmək istəyərdim ki, Fidan xanım Ayda operasını çox böyük uğurla ifa etdi. Bildiyimiz kimi Ayda operasında Amneris obrazı Mət Fidan xanımın repertuarının əsas obrazlarından biridir. Yəni bir izləyici və bir musiqiçi kimi onu dəyərləndirməmək və bunu burada işlandırmaqdan böyük bir zövq alardım. Çünki doğrudan da o obraz çox mükəmməl vokal imkanlarına sahib bir musiqiçidən böyük ustalıq tələb edən bir partiyadır və Fidan xanım onu o qədər böyük məharətlə yerinə yetirdi. Orada çox mürəkkəb bir duetlər var, çox mürəkkəb trio, kvartetlər öz əksini tapır. Hansı ki, bu həmin obrazı çox böyük ustalıqla həyata keçirdi, təqdim etdi və böyük anşlaqla qarşılandı onu çıxışı. Özünə məxsus bir təfsir nümayiş etdirdi. Çünki o hər ifasında öz möhürünü qoyur. Və eyni ilə həmin onun bu xüsusiyyətlərini ürəyini qoyur. Bəli, ürəyini qoyur. Ruhu ilə bəli yanaşır. Və pedaqoji ustalığını qoyur. Bəli, bəli. Əlbəttə peşəkarlıq, istedad, üstəgəldəki böyük ürək. Bir peşəkarlıq ola bilər, istedad ola bilər, illəri gətirdiyi təcrübə də ola bilər. Bu ayrı bir məsələ. Amma hər bir işdə ürək təcəlli etməlidir. O çox vacib məqamdır. Bəli, o da ürəkdən gəlməsə heç bir yerdə ürəyi yol tapmaq mümkün deyil. Və böyük ustalığını vurgulamaq istəyərdim ki, özü çox gözəl pedaqoqdur və onun pedaqoji xüsusiyyətləri məhz onun öz ifasında özünü əksələtdirir. Çünki özü tədris edən müəllim artıq özü səhnədə olanda tamam başqa bir keyfiyyətlər nümayiş etdirmiş olur. Və bildiyimiz kimi Fidan xanımın vokal musiqi məktəbi mövcuddur və orada Azərbaycan gənclərini vokal sahəsində çox böyük pedagoji ustalıqlara yiyələndirir və onları çox böyük səhnələrdə, konsertlərə cəlb edir və onların sırasında artıq böyük uğurlar əldə etmiş tələbələri, şagirdləri mövcuddur. İcazə verin, deyirlər, telefon zəngimiz var. Çox rica edirəm, sözünüzü kəsmiş olmayım. Alo deyək, axşamınız xeyir. Bizim çox görək dəyərli ziyarımız, bizim Azad müəllim Şükürov, əməkdar artist. Səsinizi xoş eşitdi, Azad müəllim.
Hoş gördük sizi. Hoş gördük sizi. Mütəmadi verilişlərimizə baxırsınız. Həmişə zaman-zaman fikirlərinizi bildirirsiniz. Siz bizim həm dost adımızsınız. Bəli. Çox sağ olun. Klasik musiqilərə, bəli, Fidan xanım Hacıva musiqilərinə köklənmişik bugün. Azad müəllim, düşüncələriniz? Çox sağ olun. Əvvəla mən böyük məmnuniyyətlə Fidan xanımı salamlayıram. Bizim respublikamızın tanınmış sənətkarıdır, xalq artistidir. Könül xanımı salamlayıram. Çünki Könül xanım bir pedagog kimi artıq bizim aləmdə tanınmış bir pedagogdur, gözəl bəstəkardır. Sizin studiyada mənim Fərid qardaşım var, çıxış eləyir. Yəqin yenə çıxış eləyəcək. Deyim ki, mən Fərid'in anası ilə bir vaxtda biz təhsil almışıq İncəsənət Üniversitetində. O da bizim mədəniyyət xadimidir. Eyni zamanda o studiyada yerləşən o göğərçin gözlü musiqiçiləri salamlayıram. Onlara çox gözəl bir kamera orkestridir. Çox gözəl də ifa eləyirlər. Maşallah, maşallah. Bilirsiniz, mən klasik musiqini anladığıma görə, klasik musiqiyə qulaqsa bildiyimə görə mən təbii ki, təhsil aldığım illərdə mənə dəstəyən müəllimlərə minnətdaram ki, onlar mənə klasik musiqiyə qulaq asmağı, klasik musiqini başa düşməyi öyrətdilər, anlattılar, tərbiyələdilər məndə bu keyfiyyəti. Və mənə elə gəlir ki, qoy heç kəs məndən inciməsin, klasik musiqiyə qulaq asmaq, klasik musiqini anlamaq hər bir kəsin bir mədəni səviyyəsindən xəbər edən bir cəhətdir. Bu mənada bizim opera balet teatrında, Flarmanya'nın səhnəsində klasik musiqilərin səslənməsi əlbəttə çox yaxşıdır. Əgər yadınıza düşürsə, orada əyləşən sənət adamları qoymazlar mən yalan danışım. 77-79-cu illərdə, bax bu illərdə mən də o vaxt təhsil alırdım İncəsənət İnstitutunda. Bizim ümummilli liderimiz Heydər Əliyev cənablarla xüsusi bir məsləhəti var idi, tapşırığı var idi ki, kütləri surətdən klasik musiqilərə bir dinləmələr olsun. Filarmoniyada hər şənbə bazar klasik musiqi gecələri keçirilirdi. Biz də tələbə olaraq məmniyyətlə gedirdik, qulaq asırdıq onları. Bir faktı da istəyirəm deyən ki, bizim bu illəri musiqili teatr aktyorluğu ixtisası üzrə 3-cü kurs tələbələri Fikrət Əmirovun Sevil operası ilə Cəfər Cabbarlının Sevil əsərini sanki sintez eləyərək bir yerdə hazırlayıblar və bu tamaşanı hazırlayan bu kursun rəhbəri Nicat Kazımov, Respublikamızın əməkdar artisti, həm aktyor, həm rejissor, eyni zamanda Musiqi Akademiyasında həmin Fikrət Əmirovun həmin operasını bütövlükdə tələbələrlə hazırlayıbdı. Biz hər iki tamaşaya baxdıq. Ən sevindirici hal o idi ki, bizim İncəsənət Üniversitetinin tələbələri ilə Musiqi Akademiyasının tələbələri, bizim tamaşada da Musiqi Akademiyasında ifa olunan tamaşada da bir yerdə bir-birinə dəstək olaraq iştirak edirdilər. Biz çox sevindik o tamaşaya baxanda Musiqi Akademiyasında. Kifayət qədər qonaqlar da vardır. Azad müəllim, ümumiyyətlə bu fikirlərin məzmunu onu bizə göstərir ki, və sizin də fikirlərinizə qüvvət olaraq musiqi mədəniyyətdir, musiqi ədəbdir, ədəbi dəyərlər toplusudur. Yaxşı bir fikir söylədiniz. Ümumiyyətlə, klasik musiqilərə, siz bizi eşidirsiniz də, Azad müəllim? Bəli, bəli, eşidirəm. Klasik musiqilərə münasibət ümumiyyətlə hər dövr üçün o qədər də bir mənalı olmayıb. Məsələn, belə bir fikir dolaşır ki, mən də qonaqlarımız da istəyirəm bu fikirə münasibət bildirsinlər. Yəni, onun ümumiyyətlə klasik musiqilərin, belə deyək də, auditoriyası o qədər də geniş olmayıb. Yəni, kütləvilik hal daşımır. Bunun da bir özəl səbəbi varmı? Bəlkə də intellektual səviyyə daha çox tələb edir öz dinləyicisindən. Bununla bağlıdırmı? Mən çox-çox üzr istəyirəm. Çox-çox üzr istəyirəm. Bu zövq məsələsidir. Və zövqlə də mübahisə aparmaq olmaz. Yəni, heç kəsi məcbur eləmək olmaz ki, sən niyə klasik musiqiyə qulaq asmırsan, sən niyə operalara gedib baxmırsan, heç kəsi qınamaq olmaz. Amma əgər şəxsdə bu dinləmək qabiliyyəti varsa, klasik musiqini opera tamaşalarına gedib baxa bilirsə, buna görə alışlamaq lazımdır şəxsdə. Onun, deyirəm, mədəni səviyyəsidir.
Her halde klasik musiqi insanın zövqünün formalaşmasında çok müstəsna rol oynayan bir musiqi növüdür. İnsanın zövqünün. Mən tələbələrdə dəfələrlə müşahidə eləmişəm. Hansı tələbəyə ki onu anlada bilirik, onu tam başa sala bilirik, klasik musiqini sevdirə bilirik, o tələbələrin zövqündə müəyyən bir formalaşma baş verir. Məsələn, mən çox istəyərdim ki, orta məktəblərdə Salım Müzik Akademiyasının müəllimləriyle bir əlaqələr yaransın, onlar klasik tamaşalara, opera tamaşalarına gəlib baxsınlar, onu müzakirə eləsinlər ki, tələbələr anlamağa yaxın olsunlar həmin klasik musiqiləri. Bax, bu mənada təbii ki, bütün klasik musiqi üzrə çalışan bütün sənət adamlarını mən alqışlayıram, onlara uğurlar arzulayıram. Fidan xanım da bu sahədə xeyli işlər görür maşallah. Bəli, çox istəyirəm ki, bizim operamızda çox uğurlu klasik musiqi əsərlərlə tamaşalar qoyulsun. Əlbəttə, yenə təqdimat, yenə də təbliğatdan çox şey asılıdır. Azad müəllim, daxam gəlin səhnəyə dəvət edək sizi. Məsələn, bugün sizin bu verilişinizə böyük məmnuniyyətlə baxırıq, zövq qalırıq. Çox sağ olun. Azad müəllim, axşam-axşam kiçik bir poeziya nümunəsi sizdən alaq və musiqi... Sonra musiqiyə keçid alaq, olarmı? Böyük məmnuniyyətlə. Biz Fidan xanımla çox... Günah olar, sizlə ünsiyyət edib şeyri eşitməyə, Azad müəllim. Çox sağ olun, Azad müəllim, belə gözəl sözlərinizə görə. Çox minnətdarım. Xudadan bir şey deyəcəm, bu Bəxtiyar Vahabzadənin Muğan payılmasındandır. Tanımaq mı istəyirsən, görmədiyin bir xalqı sən, əvvəl onun nəğməsinə sən qulaq as, onu öyrən. Öz sözünü, söhbətini, xəyalını, duyğusunu xalq yaşadır nəğməsində. Tarixin min dövrü yatır bir bəndəki ah səsində. Biz öz xalq musiqimizə də, klasik musiqiyə də hörmətlə yanaşırıq və sənət adamlarının bu işlə məşğul olan bütün sənətçilərimizi ürəkdən salamlayırıq. Sizə də Səyyarə xanım, minnətdarlıq edirik ki, təşəkkür edirik, çox sağ olun, Azad müəllim. Bizim belə sənətkarlarımızı dəvət eləmişsiniz bugün elinizdə. Əlbəttə, bizim bu vəfa borcumuzda hər zaman. Çox təşəkkür edirik bu zənginizə, bu iltifatınıza, bu dəyərli fikirlərinizə. Doğrudan da yaxşı bir fikir var, deyir, bir millətin xarakterini bilmək istəyirsənsə, mütləq şəkildə onun musiqilərini dinlə, musiqilərindən qulaq ver. Musiqiyə keçid alaq, amma sonra o klasik musiqilərlə bağlı, tələbatla bağlı sizin də fikirlərinizi almaq istəyəcəm. Olar mı? Gəlin, hə? Orkestra təkrar dinləyək. Balaca. Bəli, buyurun.
Bravo. Teşekkür ederim. Çok doğrudan da. Bu rəssam kimi şəkil çəkir buradakı hər bir ifa, hər bir səs, hər bir nəfəs. Nə düşünürəm? Deyir valla doğrudan da yaşca qocalmaq, əziz qonaqlarımız, doğrudan da böyük dərd deyil. Amma fikircə qocalmaq, düşüncəcə qocalmaq doğrudan da böyük dərddir. Amma insanı doğrudan da əziz tamaşaçılar, əziz dinləyicilərimiz içini qara hisslə doldurmağa qoymayan, insanı ümumiyyətlə həmişə gənc saxlayan, təravətli saxlayan həm də musiqilərdir. Doğrudan musiqilərdir. Musiqi həmişə insanı şən, şağraq, şux saxlayır. Onu elə bilirəm ki, ağlını, kəmalını, zəkasını daha da rövnəqləndirir. Bəzən deyirlər ki, həyat ayrıdır, sənət ayrıdır, ümumiyyətlə sənət ayrı və yaxud da həyat ayrıdır. Mən belə düşüncədə deyiləm. Ümumiyyətlə elə bilirəm ki, sənətin alovu daim alovlanmalıdır. Yetər ki, o sevginin ana xəttini düzgün tapasan, həm elə özündə tapasan və ümumiyyətlə hər sevgi insanın özündən başlayır. Həm bütün uğurlara gedən yol insanın özündən başlayır. Gəl o bayaqki yarımçı qalan fikrə, çünki sizin də Fidan xanım ilə sizin də Kün xanım, sizin də əlavələriniz bəli, dediniz bəli. Bəli, fikirlərim var ki. Necə sevdiniz? Bax, necə sevdiniz və necə sevdirək? Bax, bunlar çox vacib məqamlardır. Əlbəttə ki, bu erkən yaşlan insanda formalaşdırılan bir duyğudur. Mütləq bu klassik musiqiyə olan sevginin formalaşması uşağın hər tərəfli inkişafına böyük bir təkan verir. Amma belə bir fikir var ki, deyirlər, bəs klassik musiqiyə diqqət azdır. Eyni zamanda onun pərəstişkarları Azərbaycanda müəyyən dərəcədə azalır. Mən əgər dünya praktikasına nəzər salsaq və görərək ki, bütün dünyada belədir. Biz deyə bilmərək ki, bu dəqiqə Almaniyada, İngiltərədə gənclər və bütün yaş nümayəndələri klassik konsertlərdə fəal iştirak edirlər. Xeyr. Əgər biz Avropa konsert zallarına nəzər salsaq, görərik ki, oranın dinləyiciləri arasında əsasən yaşlı nəsli nümayəndələri yer alır. Və bu da təbiidir. Amma bu demək deyil ki, bu janra meyil get-gedə azalır. Xeyr, onun öz dinləyicisi var, o yüksək zövqün, yüksək intellektin göstəricisidir, tərənnümçüsüdür. Və demək istəyərdim ki, məhz bu fonda bizim çox böyük planlarımız var ki, məhz Azərbaycanın gənclərinin klassik musiqiyə olan zövqünün formalaşmasında, məsələ bu orkestrin böyük bir işləri olacaqdır. Fidan xanımın belə bir böyük bir layihəsi var ki, Azərbaycanın rayonlarının ən ucqar kəndlərini belə gəzərək, məhz bu orkestrlə orada konsertlər versin və eyni zamanda orada ki, musiqi məktəblərində ustad dəstləri keçilsin. Yayda inşallah hazırlaşırıq. Könül xanım, çox sağ olun. Bayaqları musiqi zövqündən danışdıq. Mən hesab edirəm ki, musiqi zövqü artıq ananın bətindən uşaq artıq eşitməlidir klassik musiqisini. Çox gözəl, indi mənim fikrimcə, nə qədər uşaqlar balaca yaşlarından musiqini sevdirsən, o qədər də onlara klassik musiqiyə belə zövqləri də həvəsi, bəli. Mən öz məktəbimdən danışmaq istəyirəm. Fidan, öz adımı daşıyan Fidan Hacıyeva Vokal Musiqi Məktəbindən. Yadıma gəlir ki, İtaliyaya ustad dərslərinə getdim və oradan qaydandan sonra çox arzum idi ki, öz məktəbimi yaradım və arzuma çatdım, məktəbimi yaratdım. Çox gözəl tələbələrim var. Elə 5 yaşında da gəlirlər, 4 yaşında da gəlirlər fortepiyanana. Doğrudan çox gözəl bir, siz analar, atalar istəyirlər ki, uşaqları klassik janrını gözəl bilsinlər, zövqləri düzgün formalaşsın, klassik musiqini sevsinlər. Və mən də elə demək olar ki, Bülbüladə məktəbə ilə 6 yaşımdan getdim. Özüm fortepiano sinifini qutardım. Sonra konservatoriyada gözəl müəllimin bayaqları qeyd etdim. Gözəl professor Hüseyin Əliyevin sinifini bitirdim. Bakalavr, magistr, aspirantura. Və çox böyük bir təhsilim var. Təhsil çox önəmlidir. Ümumiyyətlə, nə xoşuma gəlir? Fidan xanım, təhsilə az əvvəl də bir fikir mübadiləsələr. Çox önəm verirsiniz. Çox önəm verirəm və hindiyə qədər də öyrənirəm. Baxmayaraq, özüm müəlliməm, öz müəllimimin yanında mütləq 3 dəfə, həftədə getməliyəm ki, səsim formada olsun. Bu çox önəmlidir və... Bu hansı dünya bəstəkarıdır, adını unutdum, deyirdi, axırıcı bir müəllim yanında nə vaxt olmuşsun, sən deyirdi, dünənlərim, dünən olmuşam. Çox məşhur tenor, Luciano Pavarotti-dan soruşanda ki, siz nə vaxtda axırıcı, deyir ki, dünən ilə müəllimin yanında, maestromun yanına gəlir. Öyrənmə heç vaxt gec deyil. Təbii ki, təbii ki. Xüsusən, siz musikçilər üçün həmişə gərək formada olasan, səsin formada olsun,
piyanistansa mütləq məşğul olmalısın. Ha, davamçılarınız artıq yetişir də Fidan xanım. Ən böyük tələbiniz nədir onlardan bugün? Məsələn, bir tələbkar müəllim olaraq. Bəli, tələbkar, mən deməzdim ki, tələbkaram. Mən bütün öz tələbələrimi, necə ki, öz övladlarımı sevirəm, elə də onları sevirəm. Onları necə, özüm ki, necə bütün bunları nail olmuşam və onları da səhnədə elə parlaq görmək istəyərdim. Azərbaycanı təmsil eləsinlər. Bayaqları elə Fərid Əliyev də bizim Azərbaycan Respublikasının əməkdar artisti, mənim tərəf müqabilim. O da mənim məktəbim müəllimidir. O da biz bir yerdə işləyirik. Biz bizim gözəl tələbələrimiz var. Artıq tələbələrimiz Milli Konservatoriyada, Bakı Musiqi Akademiyasında oxuyurlar. Bu bizim üçün böyük bir qürurdur ki, bizim davamçılarımız var. Və axın necədir? Məsələn, sizin illərə nisbətən bugün klassik musiqi çox gözəl. Mən deyirdim ki, bəli, çox yaxşıdır. Çox klassik musiqi. Könül xanım da bizə tez-tez gəlir məktəbimizə. Təşəkkürümü bildirirəm ki, çox fəal həmişə gəlir, intamlarda oturur, konsertlarımızda iştirak edir. Və deyim sizə ki, çox fəaldırlar. Gənclər klassik musiqiyə çox axın var indi, sevirlər. Bu çox vacibdir. Bəli, çox. Bax, çox səfərlərdə olmuşsunuz da, Fidan xanım. Yaddan çıxmayan görüş var. Mən bilirəm ki, italyanlar sizi çox sevir. Məndə var belə. Hətta yaponların dilində də deyəsən onlara bir mahnı oxumuşsunuz. Bəli, bəli. Deyəsən, onlar da bu sevgini bəlkə bir qədər sonra yenə telefon deyirlər. Bugün deyəsən çox olsun. Alo, axşamınız xeyir deyək. Kimdir bizimlə çox dəyərli ziyalımız? Kimdir? Alo. Alo. Ay, Nailə xanım. Rəhim Bəyli, bizim çox dəyərli professor, Kanadadan zəng gəlir, səhv etmirəm sənə. Nailə xanım, axşamınız xeyir. Axşamınız xeyir, axşamınız xeyir. Sizin bilirəm ki, hər sözünüzdən, hər söhbətinizdən, nöqtənizdən, vergülünüzdən ancaq musiqi ətri gəlir. Elə birbaşa sizə söz verirəm, buyurun. Çünki səsiniz çox uzaqlardan gəlir, buyurun. Çox sağ olun, təşəkkür edirəm. Fəhrə xanım, öncəliklə sizi salamlayıram. Dönə-dönə verilişinizdə qonaq olduğum bütün yaradıcı heyəti salamlayıram. Sizin qonaqlarınızı salamlayıram. Bildiyimə görə musiqidir. Yenə də artıq bu səfər klasik musiqiyə daha çox önəm verdiyinizi düşünürəm. Bəli. Nə deyim, çox gözəl. Yəni, laf ürəyimdən desəm xəbər verdiniz. Çünki, baxın, əslində hər bir insanın istər milli, istər mədəni məhsubiyyətindən asılı olmayaraq onun həyatında musiqi var. O musiqidən ayrılmaz deyil. Çünki hər bir xalqın özünə məxsus bir mədəniyyəti var. Doğru. Musiqisi var. İstər folklor, istər klasik musiqi. Klasik musiqi isə nədir? Klasik musiqi ən düzgün musiqidir. Ən konkret musiqidir, çərçivəsində olan musiqidir. Hətta deyirlər ki, sən soruş insan hansı musiqini dinləməyi çox sevər, mən o insan haqqında onu xarakterizə edə bilirim. Yəni, əslində, bəli, musiqini dinləməsindən belə insan haqqında bir fikir söyləmək olur. Təbii ki, musiqi və bütövlüklə incəsənət insanın təfəkkürünü formalaşdırır. Musiqi insanı yaşadır. Nədən? Çünki musiqidə ritm var. Musiqi yalnızca musiqi deyil, musiqidə ədəbiyyat var, musiqidə riyaziyyat var, musiqidə tarix var, musiqidə düşüncə var, fəlsəfə var və musiqidə klasik musiqi əsrlərlə yaşayır. Nədən yaşayır? Harada yaşayır? Operalarda, baletlərdə, simfoniyalarda. Yəni ki, bu ölməz bir musiqi sayılır əslində. Doğru. Ona görə də klasik musiqini biz hər yerdə dinləyirik və mən nə də vurgulamaq istərdim. Avropada klasik musiqi üzərində aparılan elmi tədqiqat işlərindən başqa tibbi yönəlmələr də var. Yəni ki, artıq Avropada bir musiqi terapiya deyilən bir elm var və orada da klasik musiqini, klasik musiqi bəstəkarlarını ora daxil edərək onlar musiqiləri ilə insanlara tədavi edirlər. Yəni, arzu edərdim ki, bizim yetərincə gözəl Azərbaycan profesional musiqimizin baniləri, onun davamçıları, gözəl bir klasik musiqi məktəbimizin isimləri var. Üzeyir bəydən başlayaraq. Yəni, biz də Azərbaycanda bu klasik musiqi örnəklərimizin üzərində belə bir işləmləri aparmalıyıq. Bizim o baletlərimiz, bizim simfoniyalarımız, operalarımız, bunlar hamısı örnəkdir. Bu klasik musiqidir. Bu Azərbaycan klasik musiqisidir. Doğru. Bugünkü, ümumiyyətlə, klasik musiqilərimizin mənzərəsi, mən belə başa düşdüm ki, Nailə xanım bir dəyərli tədqiqatçı alim olaraq ürəyinizcədir, elə mi? Amma yenə də artmalıyıq, yenə də çoxalmalıyıq, hə?
Daha bəli, daha. Bəli, bəli, artmalıdır, çoxalmalıdır. Bizim bugün elə gözəl mövzularımız var, gündəmə gəlmiş, tarixi mövzularımız var, gündəmə gəlmiş. Onları, dastanlarımız var. Bilirsiniz, artıq bizi folklorla klasik musiqini birləşdirmə zamanı gəldi. Bizim dastanlarımız üzərində, məsəl üçün Koroğlu operamız var, bizim Aşıq Qərib operamız var. Nədən innən belə Dədə Qorqud operası olmasın, Əsli Kərəmimiz var, niyə digər dastanlarımız üzərində operalar və baletlər olmasın. Axı Üzeyir bəyin ənənələri da var və onlar davam edilir və bizim çox gözəl gənc bəstəkarlarımız var, yetənəkli gənc bəstəkarlarımız. Niyə simfoniyalarımız olmasın bu dönəmdə? Çünki bu əsərlər gerçəkdən klasik musiqi ölməz bir musiqidir. Konkret olduğuna görə, klasik olduğuna görə o hər zaman yaşar, yaşayır. Ona görə hesab edirəm ki, bizdə də bu ənənəni davam etdirmək lazımdır. Bizim, çünki klasik musiqimiz qədər folkloru da özündə cəmləşdirən elə bir, mən ikinci deyək ki, başqa bir yöntəmdə klasik musiqi bilmirəm. Azərbaycan klasik musiqisində Azərbaycanın keçmiş, yəni folklordan gələn ənənələri də orada yaşadılır. Doğru, doğru. Ona görə biz bu tədqiqatları biraz fərqli istiqamətdə aparmalıyıq. Çox yaxşı, maraqlı təklifləriniz oldu. Elə bilirəm ki, inşallah tez bir zamanda öz ünvanına çatar, reallığını yaşayar. İnşallah. Çox təşəkkür edirəm. Yəni bugünkü musiqimizdə, mədəniyyətimizdə, incəsənətimizdə sizin kimi ziyalıların sayəsində ayaq üstə durur, parlayır, inkişafa doğru yol açır. Çox təşəkkür edirik. Nailə xanım, yolunuzu səbirsizliklə gözləyirik. Tez gəlin vətənə. Bəli, bəli. Çox sağ olun. Çox sağ olun. Uzaqdan zəng elədiniz, bəli. Bu dəyərli töhfələrinizi, fikir töhfənizi verdiniz bizə. Çox minnətdarıq. Bəli, unutulmamaq, bəli, bəli, davam edək, qaldıq orada, bəli. Aha, buyurun, buyurun. Səyahət, mənim üçün ən maraqlı görüşüm bizim dahi sənətkarımız Müslim Maqamayevla olub. Yadıma gəlir ki, çox gənc idim. Orada Müslim Maqamayevın ad günü idi. Bizdə Mədəniyyət Nazirliyi tərəfindən mən və Sevda Ələkbərzadə orada biz konsert proqramı ilə çıxış elədik. Və ilk dəfə mən ümumiyyətlə Müslim Maqamayevın çox böyük bir fanatıyam, vurğunuyam və mən orada ifa elədim, Karmeni ifa elədim, Havaneranı. Sonra yaxınlaşdı, siz bilirsiniz ki, onun həyat yoldaşıdır Sinyavskaya, məşhur Metosoprano səsi var, o da Karmeni ifa edir. Və bu mənim üçün çox böyük bir, bilirsiniz, xoşbəxtçilikdir ona görə ki, həmişə mən onu deyirlər, istedadlı insan həmişə hər tərəfli istedadlıdır. Və mənə elə gəlir ki, Müslim Maqamayev məhz o sənətkarlardandır ki, hər tərəfli istedaddır və şəkil çəkdi, bir xatirə şəkili. O şəkildə mənim məktəbimdə asılıb. Həmişə o şəkilə baxanda o anlar mənim yadıma düşür. Müslim Fida xanım, Yapon dilini necə oldu ki, öyrəndiniz bəs? Yapon dilində biz... Oxuduğunuz səhmələrdən yadda qalıb. Biraz qalıb oxuyaram sizə indi. Aha, bəli, maraqlı gəlir mənə çox. Kamera orkestrı ilə, deyim sizə neçəncə, sizinlə yox qızlar, siz elə tezəsiz. Teymur Gəkçayevın rəhbərliyində biz getdik Nagoya şəhərinə. Orada böyük bir sərgi var idi. Və mənə dedilər ki, Yapon səfirliyindən xahiş elədik ki, bir mahnı istəyirəm, xalq mahnısı oxuyum. Xahiş elədik ki, öyrətsinlər. Ona görə Yapon dilində doğrudan bilmirəm. Ayrı dildə danışıram da. İngilis dili, fransız dili, italyan dili. Ancaq ki, Yapon dilində təbii ki, bilmirəm. Və o mahnını öyrəndik. Çox balaca bir mahnıdır. Ancaq ki... Amma maraqlı gələcək bizə, balaca olsa da. İndi inanmıram ki, yadıma düşsün. Yadıma gəlir ki, belə idi. Kakineno, kakineno, manariko do, takibida. Kakineno, kakineno, manariko do, takibida, takibida, oçiba taki. Ataroka, ataroyo, şimoyo ki, otitena, moyo kayo i. Yadınıza düşdü. Yadında da bir kutu. Sağ ol. Yaponiyədə onu oxudum. Gözəl nəğmələr də sizi gözləyir. Mən istəyərdim sizin üçün bizim gözəl piyanoçu bəstəkarımız, ən gənc bizim musiqi akademiyasının professoru. Köhan bərabər. Gönül xanım o əsəri yaradıb. O yaradı. Bəli, Şuşan mənim. Şuşan mənim istəyərdim ki, sözlər Vahid Əzizə, xalq şairimiz. Bəli, böyük qüdrətli qələmə sahib. Bizim sevimli şairimiz Vahid Əzizə məxsusdur. Onda bugünlərdə yəqin ki, bəstə o... Xeyr, xeyr, bu bəstəmiz, mən istəyərdim, biraz o əsər barəsində sizə məlumat verim. Fidan xanım Şuşanın azad olunması qələbəmizdən sonra belə bir arzu onun qəlbində canlandı ki, könül məhz Şuşaya həsr olunmuş bir mahnı. Çox istəyirəm ki, belə bir əsər yazırsın və məqamı doğrudan da çatmışdı. O qələbə eşqi, qələbəmizdən bizim hər bir insan, hər bir Azərbaycanın
ürəyi sevinç hissi ilə doluydu, fəxarət hissi ilə doluydu. Və həmin mahnı ərsəyə gəldi, ilk növbədə musiqisi yarandı və daha sonra Vahid müəllimə müraciət eləndi. Vahid müəllim də belə qeyri-adi bir şeir həsr elədi. Şuşanın bütün tarixi keçmiş əks olunur orada, gözəllikləri, gələcəyi, dünəni, bugünü. Sizin də sözlərə diqqətlə qulaq asanda görəcəksiniz. Və böyük bir layihə şəklində Fidan xanım bu əsəri. Sözlərin bir şey şəklində işitsək ki, kimdən işitə bilərik? Doymaq olmur boylandıqca gül çiçəyinə daşına, gözəl Şuşa qartal kimi qonub dağlar başına. Yəni, Vahid müəllim dedi ki, Şuşa doğrudan da bir qartala bənzəyir. Və dağlar başına qonan bir qartaldır. Musiqi ilə olanda daha... Musiqi ilə olanda daha... Bəli, ifadə edəcəyik indi kamera orkestri ilə. Bəli, inşallah indi işitəcəksiniz. Bugün belə biz ona kripto çəkdik. Bəli, bəli. Qazilərimiz həmin kriptdə yer aldı. Bəli, çox... Şəhid övladları yer aldı. Bəli, məktəbin tələbələri yer aldı. Oğlum da skripkada orada ifa etdi. Və ilk dəfə də bu yaxınlarda Könül xanım kamera orkestri üçün partitura biz yazdıq. Və ilk dəfə biz bugün sizin verilişinizdə canlı şəkildə ifadə edirik. Şuşanı bizə qaytaran, oğullarımıza, dünyasını dəyişən şəhidlərimizin gəlinə həm də ruhuna itaf etmiş olaq. Bəli, biz onlara borçluyuq, onların tökdüyü qana borçluyuq, əlbəttə. Ümumiyyətlə, görülən bütün işlərdən vətən ətri gəlməlidir, bu duyulmalıdır, Könül xanım. Vətən ətri gəlməlidir və inansız o enerjini... Bunu siz davamlı inşallah, yəni... Bəli, bəli, mən əsas yaradıcılığım... Ardıcıl elinsiz silah aldaşısın bu. Bəli, bəli, hətta fikrimiz var ki, böyük bir disklə bıraxaq Vahid müəllimlə bir yerdə inşallah. Daha sonra məhz Vətən Bərbif mövzunda mahnılarımız davam eləsin və bilirsiniz, onların hər biri bizim şəhidlərimizə həsr olan əsərlərimizdə var və inansız onların ailələrindən gələn o sevgi, minnətdarlıq o qədər bizə ruh verir ki. Bizim gücümüzdə nə çatır? Təsəlliyə çatırlar. Ancaq təsəlliyə, bəli, bəli. Musiqi doğrudan da həm də təsəllidir axı. İstəyərdim, vurğulayım, Polkovnik Yelitsinan aprel döyüşlərinin şəhidi Raqif Orucovun əziz xatirəsinə həsr olmuş Fidan xanımla birgə mahnımız var, Murov Qartalı. Söz və musiqisi onun mənə aiddir. Fidan xanım onu ifa edilən sonra onun həyat yoldaşı. Bugün əsas canlı ifalara yer ayırmışıq. Bəli, onu da növbəti verişlərinizdə mütləq ifa edəyərik. Yəni ki, nə qədər onların ailəsindən bizə... Böyük bir sevgi hissləri. Bəli və bu yaxınlarda da bəli və 2 gün öncə gömrükçü şəhidimiz, gömrükdən yeganə şəhid olan şəhid Ülvi Hacıyevin əziz xatirəsində həsr olmuş şəhidlik zirvəsində mahnımı məhz onun döyüş yoldaşı Atəş Qarayev Ülvinin anım mərasimində ifa etdi. Həmin mahnının da sözləri Vahid əzizə məxsusdur. Doğrudan da inanacaq. Son günlər yenə deyirik, görülən bütün işlərdən vətənin abu havası gəlməlidir. Amma sizin özünüzün Fidan xanım mövzu itibarilə daha çox nə çəkir? Vətən mövzusu, hə? Bəli, bəli, son dövrlərdə. Ümumiyyətlə, mənim vətənpərvərlik əsərlərim çoxdur. Mən özüm də, bayaqları da qeyd etdim, gözüm də zabitəm, mən özüm də Daxili İşlər Nazirin, Daxili Qoşunların nümunəvi ansamblinin rəziyəm və bizdə hər həftə əskərlər üçün konsertlarımız olur. Vətənpərvəli ruhunda əsərlər oxuyuruq və Könül xanım, Eldar müəllim də təşəkkür edirəm ki, gözəl əsərlər yaradırlar və bu hissiyatı mən sizə deyə bilmərəm. Mən inanız ki, əsgərlərin qarşısında çıxış eləmək mənim üçün bir qürurdur. Onlar, bilirsiniz, onların o alqışları, onların o gözündə o vətənpərvərlik hissləri mənim üçün hər şey dəyər. Fidan xanım inansız, təmənnasız bütün konsertlərdə gedir, iştirak edir, onlara dəstək olur. Yəni ki, bunu da vurgulamaq istəyirəm. Mən həm də ki, belə xarici ölkələrdə də olanda, İtaliyada bayaqları çox məşhur bir akademiya var, Santa Çiçeli, orada mən Üzeyir bəyin də əsərlərini ifa edirəm və mütləq axırda Müslüm Maqamayevın Azərbaycan əsərini ifa edirəm və onunla da qürur hiss edirəm, onu da mən ingilis dilində tərcüm eləmişəm. Çox böyük bir qürur hiss edirəm ki, mənim repertuarımda gözəl belə vətənpərvərlik əsərlərim var. Davam olsun. Çox sağ olun. Könül xanım, davam olsun Fidan xanım. Qoy işığınız bizim işığımızı artırsın. Yəni, doğrudan da musiqi yenə deyir ki, insan ümumiyyətlə əmək fəaliyyətində, ruhunda, könlündə həmişə ayrıca bir yeri olub və bugün də var. Biz sizin kimi sənətkarların sayəsində həm də o işığımızı tapırıq. Çox
çok sağ olun. Çok teşekkür ederim. Ama bugün düz deyirlər həmişə yaradıcılıq vəd sevmir, plan sevmir. Ama bundan sonra görüləcək işler. Ha, yine bu şekilde devam olacak, edecek. Tabii ki, siz, tabii ki. Ayın 24-ü, 25-ü öz məktəbimin, musiki məktəbimin Rəşid Beybutov adına teatrda konsertdə, tələbələrimin konsertidir. Onlara dəstək oluruq. Fərid müəllim də elə tələbələri mənim. Yəni, gəncliyə həmşə özünüzün dəstəyiniz var. Sonra bizim... Bizim kamera orkestrimiz, hanımlardan ibarət kamera orkestrimizin gözəl hanımlara ibarət 8 Mart'a olan konsertimiz olacaq. O gözlənilir. Belə mahnımız var. Könül xanımdan gözəl bir mahnımız gəlir inşallah. Bəli, mahnılarımız gəlir. Könül xanım, həmişə demişəm ki, səndən opera gözləyirəm. Onu da mənim arzumdur. İnşallah. İnşallah. Metsoprano için yazılmak için. Bu kadar ifalarınız var ama bilmiyorum, belə bir düz deyirlər, həmişə ümumiyyətlə hər bir yaradıcı insan özü yaratdığına bir balası kimi baxır da. Sizdə var belə ümumiyyətlə belə bir ayrıcalıq. Fidan xanım, oxuduğunuz ifalardan hansı sizi büsbütün tamlıq ilə ifa edir? İfadə edir daha doğrusu. Mənim hamısı bilirəm. Karonlu yox, hamısı eyni deyə bilməzdim. Yox, mənim yəni biraz sevginin azlığı, çoxluğu var. Karmendir təbii ki, Habaneradır. Ancaq ki indi də Könül xanım əsərləridir. Sonra Eldar müəllim Həsənov da o gözəl mahnıları yazır. Çox gözəl əsərlərim var. Çox gözəl bəstəkarlarla işləyirəm. Sağ olsunlar, yanımdadırlar gözəl bəstələrlə. Biz yekunlaşırıq, bir görüşün də sonuna beləcə gəldik. Valla yaxşı deyilmiş bir fikir var ki, ümumiyyətlə, həyatda yaxşı olan bir işi, xüsusilə də baxal hazırda işıq vasitəsilə biz bugün həm də görüşdəyik də sizinlə, sevməsən, onu heç bir vədə bu iki qara gözünü bəbəklərinə çəkə bilməzsən. Yəni, bu mənada hərdən düşünürəm ki, bax, bu qədər ədəbiyyat yaranır, ədəbi nümunələr yaranır, musiqi yaranır, bəstələnir, sözə çevrilir, ifaya köçürülür, əsirdən əsirə, nəsirdən əsirə, dillərdən dillərə yaşanır. Niyə? Ümumiyyətlə, bu qədər musiqi ilə, bu qədər ədəbiyyatla, sözlə, fikirlə, düşüncə ilə cəngici dala çıxmaq bizim nəyimizə lazımdır? Hərdən belə bir düşüncədə oluruq, amma həm də düşünürsən ki, bax, söhbət bugün musiqidən gedirsə, Azərbaycan klassik musiqilərindən gedirsə, bilirsiniz bizim nəyimizə lazımdır. Ona görə ki, bunlar bizim həyatımızı mənalandırır. Ona görə ki, bunlar bizim həyatımıza yeni məzmun gətirir. Ona görə ki, bu musiqilər bizim doğrudan da sözün həqiqi mənasında ömrümüzü uzadır. Bizim bu həyatda böyük zamanımız yoxdur valla. Bu böyük zaman içərisində balaca dar bir macalımız var. Nə eləyə biliriksə, valla o dar macalda eləyə bilirik. Ona görə də bu dar macalda yalnız öhdəmizə düşən, hər kəs öz sahəsindən yalnız yeni işlərə, yeni uğurlara vəsil olsun. Millət qazansın, xalq qazansın, mədəniyyət qazansın, incəsənət qazansın, ədəbiyyat qazansın. Düşüncə qazansın. Bu istəklə də sizə sağ olun deyir, gözümüzə də salamat olmaq arzuluyuruq və yenə də musiqinin söz veririk. Şehidim demişsen, Şuşa benim, güzel yurdum.
çırıl.